Görüşdə 10 nəfər ekofəal iştirak edib. Xüsusi nümayəndə Aydın Kərimov 23 aprel 2023-cü il tarixdən etibarən Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən suveren ərazilərimizdə, Ermənistanla sərhəddə, Laçın-Xankəndi yolunun başlanğıcında nəzarət buraxılış məntəqəsinin qurulması ilə əlaqədar yeni situasiyanın yarandığını qeyd edib və buna görə də iştirakçılara aksiyanın dayandırılması bir daha təklif olunub. Ekofəallar sərhədçilərimiz tərəfindən sərhəd nəzarət mexanizminin yaradılması, bununla da yolda hərəkət üzrə şəffaflığın, qanunun aliliyinin və hərəkətin təhlükəsizliyinin təmin edilməsinə sevindiklərini bildiriblər. Qeyd ediblər ki, buna baxmayaraq aksiyamız tam olaraq hədəfə çatmayıb və biz Rusiya sülh məramlılarının müvəqqəti nəzarətindəki Azərbaycan ərazilərində təbii sərvətlərimizin qanunsuz istismarına son qoyulmasını, eyni zamanda Azərbaycanın aidiyyəti qurumlarının həmin ərazilərdə monitorinqinə imkan yaradılmasını tələb edirik. Ekofəallar dövlət nümayəndələrinin dəfələrlə edilən çağırışına cavab olaraq aksiyanın dayandırılması məsələsinə baxılması üçün iştirakçılarla ümumi məsləhətləşmələrin aparılmasına ehtiyac olduğunu diqqətə çatdırıblar. Məsləhətləşmələrdən sonra isə ekofəallar tərəfindən qərar verilib və aksiyanın keçirildiyi ərazidə bəyanat səsləndirilib. Laçın-Xankəndi yolunda keçirilən etiraz aksiyasının iştirakçıları olan qeyri-hökumət təşkilatları nümayəndələrinin, ekofəalların və gənc könüllərin bəyanatı. Qeyri-hökumət təşkilatları nümayəndələrinin, ekofəalların və gənc könüllərin Azərbaycan Respublikasının Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdirdiyi ərazilərində təbii sərvətlərin qanunsuz istismarına etiraz əlaməti olaraq 2022-ci il tarixində 12-dən etibarən Şuşa ərazisində keçən Laçın-Xankəndi yolunda başladığı dinc etiraz aksiyası 138 gündür ki, davam edir. Biz ötən müddətdə gecə-gündüz fasiləsiz keçirilən aksiyada təbii sərvətlərimizin talan edilməsi ilə bağlı şüarlar səsləndirilmiş, beynəlxalq ictimaiyyət və təşkilatlardan Azərbaycan ərazilərində törədilən ekoloji cinayətlərə son qoyulmasını istəmişik. Gənc könüllər və kafeyallar olaraq Azərbaycanın bu sahədə tələbini dünya ictimaiyyətinə çatdırmaqdan və öz haqlı mübarizəmizi aparmaqdan şərəf duyuruq. 138 gün ərzində minlərlə iştirakçının qatıldığı ekoloji aksiyada xalqımızın dəstəyini hər zaman hiss etmişik və bu dəstəyə bizə daha da ruhlandırmışdır. 23 aprel 2023-cü il tarixində Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən suveren ərazilərimizdə Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında nəzarət buraxılış məntəqəsinin qurulması isə hər bir Azərbaycan vətəndaşı kimi bizi də qürurlandırır və sevindirmişdir. Çünki sərhəd nəzarət mexanizminin yaradılması, yolda hərəkət üzrə şəffaflığı, qanunun aliliyi və hərəkətin təhlükəsizliyini təmin etməklə istənilən təxribatın qarşısının alınmasına yönəlmiş bu qətiyyətli addım, həm də aksiya iştirakçılarının qismən hədəflərinə çatması deməkdir. Bildirmək istəyirik ki, biz ekofəallar və gənc könüllər tələblərimizi qismən nail olduğumuzu, eləcə də dövlət nümayəndələri tərəfindən bizə dəfələrlə edilən müraciətləri nəzərə alaraq 28 aprel 2023-cü il saat 18:00-dan etibarən etiraz aksiyamızı müvəqqəti dayandırmaq barədə qərar qəbul etmişik. Bəyan edirik ki, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasına, ekoloji və digər fəsadlarla bağlı monitorinqin keçirilməsinin təmin olunmasına dair sülh məramlı kontingentinin komandanlıqlarından tələblərimiz qüvvədə qalır. Və bu tələblər yerinə yetirilməyəcəyi halda aksiyanın yenidən bərpa olunması hüququ öz üzərimizdə saxlayırıq. Gün ərzində bizə dəstək göstərən Azərbaycan vətəndaşlarına ərazidə təhlükəsizliyimizin təmin edilməyində əməyi olanlara, sağlamlığımızın keçində duran könüllü tibb işçilərinə, aksiyamızın tələblərini dünya ictimaiyyətə çatdıran yerli və xarici kütləvi informasiya vasitələrinə dərin təşəkkürümüzü bildiririk. Və bir daha bəyan edirik. Ekoloji cinayətlərə son! Ekoloji cinayətlərə son! Azərbaycan ayaqdır, sərvətinə dayaqdır! Azərbaycan ayaqdır, sərvətinə dayaqdır! Azərbaycan vahiddir, sərvətinə sahibdir! Azərbaycan...
Qəbul edilmiş qərara əsasən Laçın-Xankəndi yolunda ekofəalların aksiyası bugün saat 18-dən etibarən dayandırıldı. Amma bu müvəqqəti xarakter daşıyır. Bildirildi ki, faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasına, ekoloji və digər fəsadlarla bağlı monitoringin keçirilməsinə dair tələblər yerinə yetirilməsə, aksiya iştirakçıları etiraz aksiyasının yenidən bərpa olunması hüququnu öz üzərlərində saxlayır. Rusiya sülh məramlarının kontingentinin komandanlığı bizə icazə verməlidir, bizim dövlət qurumlarına, bizim Azərbaycan torpaqlarında, işğaldan azad olmuş torpaqlarımızda ekoloji monitoringlər həyata keçirsinlər və təbii ki, biz gözləmə mövqeyindəyik, həmin monitoringin icazə verilməsini gözləyirik. Təbii ki, biz öz üzərimizdə saxlamışıq o hüququ, bizim son məqsədimizə çatmasaq belə biz hələ ki gözləmə mövqeyindəyik. Biz yenə də aksiyanı başlada bilərik. Biz tələblərimizin yerinə yetirilməsini yenə gözləyəcəyik və şərtimizi də elə qoyduq ki, yəni istənilən vaxt əslində o bərpa etmək, əgər tələbimiz yerinə yetirilməsə, o bizim üzərimizdə o hüquq qalır. Sadəcə mövcud vəziyyəti nəzərə alaraq, yəni təhlükəsizlik və şəffaflıq təmin olunduğuna görə biz bu belə bir qərara gəldik, amma yenə də Azərbaycan vətəndaş cəmiyyəti öz vətən tərbiyə səviyyələrinin sahibidir və həmişə də onun üçün öz səsini çıxartmağa və tələbini etməyə hazırdır. Bəyanat səslənəndən sonra bildirilib ki, aksiya iştirakçıları tərəfindən aksiyanın keçirildiyi ərazinin təmizlənməsi işlərinə başlanılacaq və burada müxtəlif növ ağacların əkilməsi nəzərdə tutulur. Aksiya iştirakçıları mərhələli şəkildə ərazini tərk edəcəklər. Vüsal Qaraca, Elnur Tofiq, Fuad Quliyev, Ceyhun Vaqifoğlu, ASTV Xəbər.